Bakı Qeyri Hökumət Təşkilatlarının Resurs və Təlim Mərkəzi İctimai Birliyi, Sumqayıt Şəhər Heydər Əliyev Mərkəzində regionlarda ictimai iştirakçılığın təmin olunması və ictimai nəzarətin gücləndirilməsi layihəsi üzrə ictimai müzakirə keçirib. Layihə Azərbaycan Respublikasının Qeyri Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə təşkil olunub. Layihənin rəhbəri birliyin sədri Rauf Zeynib tədbiri açıq elan edərək qonaqları salamlayıb. Azərbaycan Respublikasının Qeyri Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin öz minnətdarlığını bildirib və layihənin əsas məqsəd və vəzifələri, əhəmiyyəti barədə məlumat verib. Millət vəkili Müşfiq Məmmədli keçirilən tədbirin əhəmiyyətindən danışıb. Tədbirdə ictimai iştirakçılıq haqqında təqdimat nümayiş etdirilib, sual-cavab olub. Həmçinin regionlarda ictimai iştirakçılığın gücləndirilməsi üçün təkliflər dinlənilib, xatirə şəkilləri çəkdirilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.